Gələn il ölkəmizdə keçiriləcək 4-cü İslam Həmrəyliyi oyunlarına Bakı 2017 Əməliyyat Komitəsinin hazırlıqları barədə son məlumatlarla tanış olmaq məqsədi ilə dünyanın 50-dən çox ölkəsindən Bakıya təşrif buyurmuş missiya rəhbərləri bugün müzakirələrə başlayıblar. Komitənin baş icraçı direktoru Azad Rəhimovun rəhbərliyi etdiyi seminarda İslam Həmrəyliyi İdman Federasiyasının baş katibi Faysal Abdüləziz Al-Nassar, baş katibi müavini Said Abdülqafar Hüseyin və baş direktor Xalid Abdullah bin Al-Şeyx daxil olmaqla rəhbər üzvləri iştirak ediblər. Missiya rəhbərləri üçün keçirilən seminarda çıxış edən Bakı 2017 Əməliyyat Komitəsinin baş icraçı direktoru Azad Rəhimov deyib ki, 4-cü İslam Həmrəyliyi oyunlarına hazırlıq işlərinin aparılması istiqamətində mühüm məsələlərin müzakirəsi üçün missiya rəhbərlərinin Bakı toplantısı çox mühüm əhəmiyyət kəsb edir. Əminik ki, 50-dən çox ölkədən Bakıya təşrif buyurmuş missiya rəhbərləri oyunlara qalan qarşıdakı 6 ay ərzində tamamlanması nəzərdə tutulan işlərin qısa müddətdə gerçəkləşməsi istiqamətində bizimlə birgə səylərini əsirgəməyəcəklər. Oyunların keçirildiyi müddət ərzində öz ölkələrinə Milli Olimpiya Komitəsinə başlıq edəcək, eyni zamanda bütün idmançı və komanda rəsmləri üçün cavabdehlik daşıyacaq missiya rəhbərləri Bakıda olduqları 2 günlük səfər çərçivəsində müxtəlif görüşlər keçirib. İdmançıların qalacaqları yerlər, akreditasiya məsələləri, mərasimlər və nəqliyyat əməliyyatları daxil olmaqla bir çox mövzular üzrə silsilə seminarlarda iştirak ediblər. 2 günlük tədbirin tərkib hissəsi kimi missiya rəhbərləri sabah Bakı Olimpiya stadionu və Milli Gimnastika Arenası eləcə də atletlər kəndi daxil olmaqla Bakı 2017 İslam Həmrəyliyi oyunları zamanı istifadə ediləcək bir sıra müasir məkanlara da baş çəkəcəklər. Məlumat üçün bildirək ki, missiya rəhbərlərinin oyunlar öncəsi planlaşdırma və əməliyyatların bütün aspektləri eləcə də Bakı 2017 barədə ən son məlumatlar ilə tanış olaraq öz komandalar üçün müvafiq hazırlıqların təmin etmələri seminarın əsas məqsəddir. Cabir Məmmədov, Ergün Vidadoğlu, Cəlil Rəcəbli, Səs TV.